Şirvana da mahnı oxumuşam. Belə bilmem mədəd oxumaq olar. Sən əsr qiymətin oydu abla. İndi yalandan qalmışsan belə. Baxdım Kəmalənin düzləri qandı. Həyat gözəl dermətdir. Bağışla dostum, bağışla. Səni gözlətdim yarışla. İstəyirəməyənə də oğlumun kiçik toydu. Sən üzüm istədiyi gedən bir çörək qazarıq. Niyə üzüm istəyirsən bu qədər? Yanvarın biri Elməklinin ad günü. Qısa qapanma 1 yanvar saat 19:30-da ATV-də.